Zeytun bağları yağı, təbiətimizin sovqatı. Evladınızın ağzından pis qoxu gəlirsə, təbii ki, bu valideynləri çox narahat eləyən bir haldır. Bəzən körpə uşaqlarda belə ola bilər. Nədir bunun səbəbi? Adətən körpələrdə ağızda qoxu, burun tənəffüsünün normal olmaması, uşağın ağızdan tənəffüs etməsi və uşağın nəfəs yollarının qurumasına bağlı olaraq əmələ gəlir. Və eyni zamanda ağızda qoxunun ən çox səbəblərindən biri uşağın diş sağlığının normal olmamasıdır. Yəni, uşağın ağız boşluğunda çox sayı çürük dişlər varsa, təbii ki, bu uşaqda pis ağız qoxusuna səbəb olacaqdır. Bundan başqa, ağız qoxusunun uşaqlarda görülən ən çox səbəblərindən biri refluks xəstəlidir. Yəni, bu uşağın mədə girəcəyində olan kardial sfinkter çatışmır və uşaqda qida çox vaxt mədədən qida borusuna qayıdır. Bu, gizli də ola bilər, aşkar da ola bilər, amma uşaqda kəskin ağız qoxusu varsa, mütləq refluks xəstəliyi də inkar edilməlidir və əlavə olaraq ağızdan pis qoxunun gəlməsi uşaqlarda sinusit, burun ətrafı ciblərinin iltihabı, allergiya xəstəlikləri, üst tənəffüs yolu xəstəliklərinin də göstəricisi ola biləcəyi üçün valideynlər ağızda pis qoxusu olan uşağı mütləq həkim aparmalıdırlar. Pis ağız qoxusu olan uşaqlarda bəzən tez-tez boğazı gələn, yəni xroniki tonziliti olan uşaqların badamcıqları üzərində tonzil daşları dediyimiz bir hal ola bilər ki, bu daşlar uşağın boğazına baxarkən adi görüntüdə belə ağ lakunalar arasında yığıntı kimi görsənir. Bu qida qalıqları da ola bilər və ona görə pis ağız qoxusu olan uşaqlarda tonzil daşları da varsa, onu mütləq təmizlətmək və təkrarlanan boğaz infeksiyalarının qarşısını almaq üçün həkimlə məsləhətləşmək. Əgər uşaq bir ildə 5 dəfədən, 2 il ard-arda, hər il 3 dəfədən çox angino problemi yaşayırsa isə həkim məsləhəti ilə tonzilektomi əməliyyatı edərək bu problemdən qurtulmaq mümkündür. Və ağızda qoxu dedikdə parazitar xəstəlikləri də qətiyyən unutmuruq. Əgər uşaqda pis ağız qoxusu varsa, onda qurd xəstəliyinin də ola biləcəyini qətiyyən unutmuruq.